Danimarkanın hava limanları naməlum dron təhlükəsinə görə müvəqqəti bağlanıb. Avropa Komissiyasına hesab edirlər ki, Danimarka ilə yanaşı Polşa, Rumıniya və Estoniyadakı son hadisələr Moskvanın Avropa İttifaqı sərhədlərini yoxlamaq üçün məqsədyönlü strategiyasına xəbər verir. Yəni hava məkanları qəsdən pozulur. Avropa İttifaqı ölkələrinin əksəriyyətinin NATO hərbi alyansındakı müttəfiqi Amerika Birləşmiş Ştatlarına da belə hesab edirlər ki, belə hallar təsadüfi deyil. Rusiya pilotsuz təyyarələrinin Polşanın hava məkanına daxil olmasının ardınca baş verən bu hadisə belə bir təəssürat yaradır. Rusiya ya gərginləşib, daha çox ölkəni Ukrayna münaqişəsinə cəlb etmək istəyir, ya da ölkə qırıcı və pilotsuz təyyarələrini idarə edənlərə tam nəzarət etmir. Rusiyanın qlobal təsirə malik nüvə dövləti olduğunu nəzərə alsaq, hər iki ssenari çox narahat edicidir. Mən bir daha Rusiyanı ölkələrin hava məkanını pozmağa son qoymağa çağırıram. Amerika Birləşmiş Ştatları prezidentinin Ukraynalı həmkarı Volodymyr Zelenski ilə görüşündə jurnalistin Donald Trumpa Danimarkada baş verən dron təhlükəsi haqqında nə düşünürsünüz sualına cavabda Ağ Ev rəhbəri dedi ki, nə baş verdiyini öyrənənə qədər heç bir cavabım yoxdur. Amma biz bunu tezliklə öyrənəcəyik. Maraqlıdır. Bəs NATO hava məkanına nəzarət edən qüvvələr indi kimi nə öyrənə bilməyiblər? Rusiya Ukraynanı işğal edəndən bəri biz demək olar ki, hər gün şərq cinahında müşahidə missiyalarını həyata keçirmişik. İndi isə əsas məsələ baş verənlərə görə əməkdaşlığın yeni səviyyəsini müəyyənləşdirməkdir. Sentyabrın 10-da Polşanın hava məkanını pozan pilotsuz təyyarələri vurması tək hadisə deyil. Şərq cinahımız boyunca havada Rusiyanın ehtiyatsız davranışı getdikcə artır. Rumıniya, Estoniya, Latviya və Litvada dronların hava məkanımızı pozduğunu görmüşük. Qəsdən olub-olmamasından asılı olmayaraq bu təhlükəli və qəbul edilməzdir. Qəbul edilməz o deməkdir ki, əgər Rusiya dron və təyyarələri NATO ölkələrinin hava məkanını pozması halları davam edərsə, onlar vurulmalıdır. Bəs bu real görünürmü? Müttəfiqlərin hava məkanına daxil olan Rus hərbi vasitələrinə qarşı NATO'nun daha güclü reaksiyasının tətbiq oluna biləcəyi vəziyyətləri aydınlaşdırmaq üçün kollektiv qərarlar müzakirə edilməlidir. Birgə qərarlar həm də Rusiyanın hansısa ssenariyə cavabına hazır olmaqdır. Bir məsələ də var ki, pilotsuz təyyarələrin bir hissəsinin təkcə Rusiyadan deyil, Belarusdan gəldiyi iddia edilir. Bu isə NATO'nun cavab verməklə yanaşı eskalasiyaya da hazır olması deməkdir. Vəziyyət çox mürəkkəbdir. NATO və Avropa İttifaqı əvvəlkindən daha koordinasiyalı hərəkət etməlidir. Avropa İttifaqı artan təhdidlərə cavab olaraq dron divarı layihəsi üzərində işləri sürətləndirməyi planlaşdırır. Bütün bu baş verənlərə Rusiyada Kremlin sözçüsü Dmitri Peskov münasibət bildirərək deyib ki, ölkənin Müdafiə Nazirliyi bu iddiaları qəti şəkildə təkzib edir. Ordumuz tərəfindən verilən bəyanatda obyektiv nəzarət məlumatlarına istinad edilir. Buna görə də biz bu cür iddiaları boş, əsassız və gərginliyi artırmaq, qarşıdurma mühiti yaratmaq üçün tamamilə ehtiyatsız kampaniyanın bir hissəsi hesab edirik, deyə Dmitri Peskov qeyd edib.